Sən niyə dinç oturmursan? Ölürdün, gəldim kim? Sünü nəfəs verdim, hava verdim. Hava verdim sənə. Yelləyirəm, bunu özündən gedir, ölürəm, ölürəm. Deyirəm, deyirəm tək gerçək olsa, amma yox, gerçək olmasın. Mən nəyin yerdim, Zayka Matas? Ooo. Nəyin yerdim? 40-a qədər efirə çıxmazdım. Deyirəm ki, özüm öldürərdim də. Də qulaq asla deyirəm. Qəbir... Mən öləndən sonra istəyirsən 40-ıma çıxma, istəyirsən 52-ümdə çıx. Axılı çıxacaqsan da. İstəyir odur ki, yanıma qoyasan özünü. Oho. Sən sara gedirəm, Zayka. Qulaq asla. Sən aparacam. Efirdəsən. O, mən xanım deyirəm, Mətanət xanım. Aa, zahar mədim. Ay, sağ ol. Qəbirin üstündə gözümün yaşı sel olar. Arzun ürəyində qalsın. Hə, olmasın, arzum ürəyimdə qalsın. Arzun o barədə ürəyində qalsın. Cənazənin baş tərəfindən özüm tutardım, manaf müəllimlə. Manaf müəllimlə, manafı da yaman tərifləyirsən, ha, son vaxtlar. Manafı da çox istəmişəm. Biraz sonra danışacaq o barədə. İstəmişdin? Yox, ümumiyyətlə.